Liqa yeməkçi tur günüdə bir qarşılaşması və günün gözlənilən qarşılaşmalarına bir Aventis komandası. Şənabakı komandası qarşı-qarşıya gəlir. İlk öncəri iki komandanın start heyətinə nəzər yetirsə, Aventis komandasında qapıda İsmailovdan önündə kapitan Əli, daha sonra Kamran, Kərəm Nurəli və Orxan, digər tərəfdə Şənabakı komandasında. Qapıda İbrahimi görürəm, ondan ön hissədə Sahib, Əhməd, Samir Amal və Bilal. Və kubayətlə davam edir komandalar. İsmail qapıdan zərb elə tabayla daxil edir. Orada səhvimi düzəldim. Şənabak komandasında Bilal yoxda məhz Saur 8 nömrəli forma ilə çıxış edir. Meydanda Əhmədin ötürməsi, Zaurun zərbəsində İsmail ilə oynadı, daha sonra uzaqlaşdırdı. Üçüncü zərbəni işarə edir. Sahib zərbəsi keçmədi. Orxan ötürmə qapı qarşısına. İbrahim İnamlı oynamışdı. Kərəm, Nurəli, Orxan və qol Aventis komandası hesabı atsa. Orxan fərqləndi. Hesab 1-0 olar. Aventis komandası 1, Köynəbaşı komandası 0. Hesab Orxan atsa. Soğur Əhməd Amal zərbəsi İsmailə qaldı top. Əhməd Sahib bir başı qapına düşündü amma üstünə meydana tərk etdi. Orxa Orxan pressing var. Kapitan Əli Orxan Amal zərbə qapıya. Qapının üstünə meydana tərk edir. Çərçivə düşmək mümkün olmadı. Kərəm Nurəli Kamran uzun ötürmə Zaur qarşıladı. Amma isə topu İbrahim nə qaldı. Əhməd digər cinası vermək istəyir. Sahib Əhməd Samirin ön istiqamətində. Samir digər cinahı çevirmək istəyi alınmadı. Əhməd İsmail dəf etdi. Nurəli sahibdə qaldı top. Amal zərbə qapıya. Dirəyin yanına meydana tərk edir. Zərbə İsmail uzun oynadı. Sonra rəqibini yaxşı keçdi. Əhməd qapına düşünə bilər İsmail. Sahib Kürməsi Nurəlidə qaldı top. Kərəm İbrahim çıxışda düzgün oynamışdı. Üçüncü zərbə Zərbə Kamrandan topçu öldən yanıtırlar arası gələdi.
Aman. Somir zərbəsi alamadı. Aventis komandası minimal hesablı üstünlüyü davam edir meydanda. Burada oyuncu dəyişir Aventis komandasında. Kərəmin yerinə Əli Rəhman meydanda da. Xan Nurali. Kamran. Əhməd Nurali Samirdə qaldı top Amal Zərbə mövqeyi Zərbəsi dirəyə tuş gəldi Zərbə olacaq Zor Əhməd Nəsi keçmədi Sahib Amal Əlidə qaldı top Orxana toğru Orxan Zərbə Orxan gün düşüncəsi meydandakı tək qolun sahibi də Orxan Zərbə Əli Rəhmana Akçı İbrahim tamamdası qapı tirdə tuş gəldi Samir Əsi alamadı, zarru da düşünə bilərdi, özü zərbə indirmək istədi. Çərçivə düşmək mümkün olmadı. Orada daha bir oyuncu dəkil Aventis komandasında olub. Ceyhun meydanda da Nurəlinin yerinə. Deyilin ki, bugün topu əsiyardı Liga turnirində 20-ci tur qarşılaşmalarda start götürdü. Günün ilk qarşılaşması Black Wolves komandası ilə Şəhər United komandası arasında baş tutmuşdu. Günün qarşılaşmanın qalibi Black Wolves komandası oldu. İndi isə günü maraqlı qarşılaşmalarından birini izləyərək Köynəbaşı komandası ilə Vendes komandası arasında baş tutan bu qarşılaşma. Meydanda rəki, dəki bir qol var. Orkan hesabı açmışdı. İkən gələn bir qolla oynanır. İki dəqiqələrində İsmayal Əli Rəhmanla oynadı. Geri götürmək. Kamran. Orxan. Taban ötürməsi keçmədi. Ceyhan. Bitirmədi. Topu ötürməsini də verməyə bacardı Əli Rəhman. Qapı qarşısına. Samir İnamlı oynamışdı. Oyuncu da işlerimizdə Köynəbaşı komandasında baş tutdu. Kapitan Oktay meydanda dartaq. Zaurun yerinə. Oktay. Kapitan keçmişdir rəqibini. Üçüncüdən zərbən işarə edir hakim.
Oktay. Geliyor Messi. Bəs Oktayın özündən son olaraq meydana tərk etdi. Ceyo. Samir qarşıladı. Kamran Kana düşünmüş Mehmet ötürmeni oxudu Amal Serbe kapıya Düşe bilmedi Ceyo Səhmət Kamran Sərbə qapıya Qol gəlir Kamranın sərbəsində İbrahim müdaxiləsi yetərsiz qaldı Fərq 2-yə yüksəlir Gəlin qalın təkrarını bir daha izləyək Hesab 2-0 aldı. Mendes komandası 2. Fenerbahçe komandası 0 bu arada. Oyuncu dəyişirik. Fenerbahçe komandasına başlıq dəymədiyin yerinə Elvi meydanda da. Samir. Buralı araya girdi. Ceyhan. Elvi Rehman. Buralıya doğru. İbrahim. Amal. Amalın zərbəsi. Qol gəlir, fərq bir qədər azalar. Mal üçüncü nişan aldı. Hesab 2-1 oldu. Avendes komandası 2. Cənabakı komandası 1. Son qol Amaldan gəldi. Ara pası yaxşı alanda Amal və qol. Özəl bir ötürmə. Sultan ötürmə. Sahibdən Amal Əhv etmədi Dubl etdi komandasının özünü İkinci qola gəlin qolda kararını izləyək Hesab 2-2 olur Avintes komandası 2-2 Önəbaki komandası 2 Bərabərli qol Amaldan gəldi Samir Oktay Sahib Samir Amal Ötürməsi Oktay'a doğru Biraz sürətli aldı Ötürməsi Oktay çata bilmədi topa Orada da bir oyuncu dəşli Aventes komandasında baş tutub Əhməd meydanda da Kamranın yerinə İsmail uzun oynadı, Samir qarşıladı. Epizodda isə Elvin. Yərqini itələmişdi, hakimin gözünə yayılmadı bu epizod. Mən ötürməsi keçmədi Samir İlvin Amal Samir Sənin pressing var Geri ötürmə İbrahim Sahib Top etkisi CEO Nurali Nurali
Samir. Amal. Ervin Saib. Top it güzel. Rehman İbrahim. Saib. Türmeli karşıladı. Ceyhan topu meydanda saxlaya bilmədi. Orada kim çoğun sarı bırakılı cəsalandırdı. Ceyhun və Kamran'a oyuncu dəyişikliyini yanlış etdiklərinə görə Sami. Amalın zərbəsi keçmədi. 22 hesabı 2-2-di bərabərliyə hökm sürür meydanda. Avendiz komandası 2. Şənəbaşı komandası 2. Məsi istədiyi kimi alamadı. Uralinin zərbəsi az fəqlə top qapının yanına meydana tərk etdi. Sahib. Ali Rehman. Ali. Elvin Amal. Kapı karşısına. Sadece oyunu şuna komandasını da götürə bilərdi zərbəsi. Çox pis olanda. Nurəli ötürmə və qol. Yaxşı çevirdi Nurəli. Kərəm fərqləndi. Yenidən önə keçir Aventus komandası. Gəlin qol təkrarını izləyək. Hesab 3-2 oldu Aventus komandası 3. Kərəmbaşı komandası 2. Amalın zərbəsi. Kümçən zərbə olacaq. Sahib. Ali. Top etkisi zor. Yenidən uzaqlaşdırdı. Elvin. Sahibdə qaldı top. Kərəm yaxşı irəlidir, ayaq saxladı. Dürmə
zərbəsini verməyə bacardı. Kərəmin zərbəsi. Sahib. Ötürmə ama. Zor. Zərbəsi İsmail. Samal topu da oynamış gelecek yana karşı topsuz bir müdaxile. Son zerbe. Sahib Əhməd ayaq qoydu. Sahib, ötürmə. İsmail qalmış top orxa. Sərbə Nurəlidən və qol. Uzaqlaşdıra bilmədi. Qarabağ komandasının oyunçuları. Fərq. İnidiyan 2-yə yüksəldi. Hesab 4-2 oldu. Aventis komandası 4, Gönəbaş komandası 2. Sahib birbaşa qapına düşündü. Əliyə ayaq qoymuşdu. Kapita Nurəli. Başına sahib var. Ama. Sahib. Bilmədi. Orxan, Sami sürüşərək topu komandasını almaq istədi Əli Rəhma. Hakim ilçəli bitirdi, bir neçə dəqiqəli fasilə olacaq və sonra oyun qaldığı yerdən davam edəcək. İkinci başlayır, oyun qaldığı yerdən davam edir, nəzərdə çatdırıb ki, hesab 4-2-dir. Aventis komandası 4-2 hesabı ilə öndədir. Qarabağ komandası qarşısında bu oyun qeyd etdim kimi Topu və Skor Liqa turnirlərimizi tur qarşılaşmaları start götürdü. Və günün gözlənilən oyunlarından biridir məhz bu qarşılaşma. 1.80 nəzər yetirsə hesab Orxan açmışdı. Səhv etmirəmsə Kərəm fərqi 2-yə yüksəltmişdi. Daha sonra Maldan 2 qol və hesab bərabər idi. Sonra Nurəlidən bir qol gəldi. Daha bir qol gəldi. Sabahda 4-2 olu. Üçün söz zərbə. Samiri zərbəsi İsmail. Nəsə Məhəmməd uzaq açdırdı. Thank you.
Samir ötürməsi, amma al İsmail dəf etdi. Ali Murali Bitkisi Nur Ali Orxan Ceyhan alamadı Kim oyunu saxladı Hakim Samir'i sarı vərəqəli cəzalandırdı Qalanmışdı, hakim Samiri sarı vərəqələ cəzalandırdı Amal Rəli Ötürmə vəqal Kərəm Ötürməsində Kərəm fərqləndi Hesab arasında iki fərq üçsə yüksəldi Hesab 5 olur Aventes komandası 5 Fenerbahçe komandası 2 Mehmet Topu saxlaya bilmədi meydanda İsmail uzun oynadı Amal qarşıladı Kərəmdən bu səfər çəkimə düşmək mümkün olmadı Qapıdan zərbə alacaq Əhməd Amal Sahib topu rəqibinə vurar meydandan çıxardı Zərbəsi İbrahim yaxşı reaksiya verdi Amma Məhməd Əli Əlinin zərbəsi alınmadı Amal Sərbəsi elə ayaq qoydu Kapitan inamlı oynadı müdafiədə Sədəsi Amala qarşı köbuduq var idi Thank you.
Finne durması yamalı gerisinde kaldı. Amal ve gol. Bir kadar azalar. Hesap 5-3 olur. Avendiz komandası 5. Körebaşı komandası 3. Fərqi 2 indi. Son gol Amaldan geldi. Direk etdi ama. Şunsan zərbə. Sahip. Zərbəsində top qapıdan keçir. Fərq minimum indi, bir indi. Gəlin qolu təkrarını izləyək. Hesab 5-4 olur. Aventis komandası 5. Cənabaş komandası 4. Fərq minimum indi. Oyunu tempi budur. Bundan sonra biraz daha da artacak. Amal. Amalın zərbəsi İsmail. İnamlı oynadı. Elvi. Sahib. Zərbəsi Ali. Albin Duvati zərbəsi səhsivə düşünmək mümkün olmadı. Salakaylara bak, salakaylara. Amal. Elvin zərbəsi İsmail. Bakı komandası bu dəqiqələrdə hücumların kəsərlərini bir qədər də artırıb. Sahib. Zərbə keçmədi təkrar zərbə İsmail. Samir. Götürmə Ali. Kinsən zərb alacaq. Körəbaşı komandası. Kinsən zərbəni yenə yetirəcək. Bu dəqiqələrdə Bendis komandası tam heyətlə müdafiə olunur. Əl-Rəhmana Toğra. Əl-Rəhmanın zərbəsi İbrahim. 2 zərbə indirdi Əl-Rəhman. Çöndə bir başa qapına düşündü. İbrahim inanlı oynadı qapısında.
çəkim. Kobudu qeyd aldı Əlirəyim ona qarşı. Kobudu var idi. Əlinin birbaşı qapına düşüncəsi. Dirəyə tuş gəldi. Soyib İsmail yerindədir. İki gözəl hərəkət. Soyibin gözəl zərbəsində İsmail İnamlı oynadı. Keçid vermədi. Rəman ötürməcəyi yox. Kimsə zərbə. Orali Vətli zərbə İbrahim Qabir Kümsən zərbə İlvin Samir Amal Keçir rəqibini zərbəsində Əli Rəhman oraya girdi Kümsən zərbə olacaq Əhmədin zərbəsi Amal İsmail Sahibin ötürməsi Nurəli Amal, ötürmə keçmədi, kapitan Əli. İlvin, kirəyə tuş gəldi, təkrar zərbə gələcəkmi? Sahib. Zərmə zərbəsi olacaq. Təhlükəli bir nöqtədən sahib topun arxasında. Amalın zərbəsi İsmail. Yəni, bağlıydı, amma yaxşı reaksiya verdi. Qapıdan zərbə. Son ötürmə. Sami. Ötürmə keçmədi. Samir Tırması keçmədi Ya
Əhmədin zərbəsi alamadı. Geç götür cəld orada Aras. Aras. Geldi. Şer sorusu. Yavaş yavaş arda. Aras. İlvin. Əhməd dönüş istiqamətində. Çox çabuduq var idi. Qasa Kamran topu əli ilə saxlamışdı. Artıq o ikinci sarısı idi və qırmızı vərəqlə meydana tərk etdi Amal zərbə zərbəsi ilə fərqləndi hesab bərabərləşdi gəlin qol təkrarını bir daha izləyək hesab 5-5 oldu Aventis komandası 5 Köynə Bakı komandası 5 Qabar Yamaldan gəldi artıq. 5 dərmələr var. 5 dərmələr var. Olacaq artıq bir faal, qapiyon metri bir başa zərbə deməkdir. Həkim Elvinin sarı vərəqəli cəzalandırdı köbutuğa görə. Zərmə zərbəsi olacaq. Orxan və gol. Çox gözəl bir gol. Zərmə zərbəsi ilə uzaq küncü nişan aldı. Vendes komandası yenidən önə keçir. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 6-5 oldu. Vendes komandası 6 könü. Bakı komandası 5. Artıq son dəqiqə oynanılır qarşılaşmada. Daha bir küncdən zərbə. Kim qarşılaşmanı bitirdi? Aventis komandası 6-5 hesabı ilə Gönəbaşı komandasını qalib gəlirlər. İki komanda növbəti oyunlarda uğurlar arzu edirik.